Mobil telefon vasitəsilə videolarımızı keyfiyyət pozulmadan necə yavaşlada bilərik? İlk növbədə VS Code adında olan bu proqramı işləmək lazımdır. Proqramı işlədikdən sonra ortadakı import sözünə basın və seçdiyiniz videonu proqrama əlavə edin. Daha sonra proqramın üstünə daxil olub kənardakı düzəltmə işarəsinə basın. Yenə buradakı tools hissəsini daxil olaraq sürəti seçin. Sürətini yavaşlatmaq istədiyiniz ərazini buradan seçdikdən sonra aşağıda nə qədər yavaşlatmaq istədiyinizi seçin və ortadakı smooth sözünün seçili olduğundan əmin olun.